İran İslam Respublikası bizim böyük qonşumuzdur. Bizim tarixi, etnik, mədəni, dini bağlarımız olduqca çoxdur və təbii ki, bilirsiniz ki, Azərbaycan dövlətində hər zaman İranla dostluq münasibətlərinin inkişafında maraqlı olmuşdur və bu gün də Azərbaycan çox maraqlıdır bu istiqamətdə. Prezident Pezeşkiyan seçildi. Bu münasibətlə Azərbaycan Respublikası prezidenti öz təbriklərini İran yeni seçilmiş prezidentinə də çatdırdı və biz bundan öncə də Azərbaycanla İran arasında razılaşdırılmış çox layihələr, birgə layihələr, gələcəyə baxış yol xəritəmiz mövcuddur və biz həmin o yol xəritənin birgə layihələrin icra edilməsində çox maraqlıyıq və biz düşünürük ki, yeni administrasiya formalaşdıqdan sonra çox fəal şəkildə Azərbaycan-İran münasibətləri inkişaf edəcək və biz gözləyirik ki, yaxın zamanlarda da çox intensiv qarşılıqlı səfərlərdə olacaq.